futbolçularından bir sonraki derecesinde komandamızın en aparıcı yüzlerinden biri Mehmet Resul Mecidov ve onun rakibi Tony Yoka, Fransa boksçusu. Görüşü ilk yarım final karşılaşmasının sonuncu görüşü Mehmet Resul Mecidov WSB Ligasında Olimpiya lisensiyası almağa real namizədlərdən biri Baku Pars komandasının aparıcı boksçusu Mehmet Resul Mecidov onun rəqibi bu idmançı da kifayət qədər tanınmış təcrübəli bir idmançıdır Fransa milli komandasının üzvü Tony Yoka 2010-cu ildə yeniyetmələrin ilk olimpiya oyunlarında qalib olub bir idmançı, çox gənc bir idmançıdır, yeniyetmədir. Gənclər arasında dünya birinciliyinin gümüş müsabaqçısı olub, geri gəlmiş kəmin yarışı Bakıda keçirilirdi və Bakı publikasına yaxşı tanışdır bu idmançı. Məhz ötən il paytaxtında keçirilən gənclər arasında dünya birinciliyində gümüş medal qazanıb. Eləcə də müxtəlif beynəlxalq turnirlərin Vandermut Kuruşunun, Donas Kozunya Kastolokunun, Qızıl Əlcək turnirinin turnirlər müvafiq olaraq Almanya, Litva və Serbiyada keçirilib. Gənclər arasında Avropa çempionatında gümüş mükafatçısıdır. Məhəmməd Rəsul Məcidov, onun da qələbəsi komandamıza əlavə xallar verəcək. Yəni, ən azı Parisdə keçiriləcək görüş üçün əlavə üstünlüyü verəcək. Alqışlarla Məhəmməd Rəsul Məcidova dəstək verməyə çalışırlar. Tony Yoka da bir qədər əvvəl ringə çıxan idmançı Ludovik Groje kimi Afrika əsilli bir idmançıdır. Uca boyludur, fiziki cəhətdən yaxşı hazırlıqlı idmançıdır. Biz də əlbəttə ki, Məhəmməd Rəsul Məcidovun təcrübəsinə, onun da
ustalığına güvenirik. Son iki görüş üçün deyirəm, bu vəziyyətdə Fransalı idmançıların onların daha çox yardımına gələn amil məhz fiziki qüvvələridir. Yəni, bu idmançılar fiziki cəhətdən çox hazırlıqlıdırlar. Və sona qədər, düzdür, laf, iki raundlardakı templə olmasa belə, normal templə döyüşə bilirlər. Bu isə boksda çox vacib amillərdən biri, fiziki hazırlıq. Daha çox məsələ Fransa idmançıdır. Və Məcidovdan indi biz gözəl zərbənin məhz müdafiə taktikasından sonra əks hücumla gözəl iki sərras zərbənin şahidi olduq. Gəlin gələ bu tepdə də döyüşməkdə davam edəcək Məhəmməd Rəsul Məcidov. Siz ki, rəqibinin boyca hündür olması bir qədər Məcidova çətinlik törədir. Saniyə. Diqqətli olmalı, çox ehtiyatla görüşməlidir bu görüşdə. Məcidov, Rəqib çox güclü bir idmançıdır. Heç dəmin deyərdim ki, bu da bir projədən geri qalan bir idmançı deyil. Nasıl kararı verebilir? Təəssüf ki, iki hakim məhz Tony Yoka'nın ligine qərar çıxarıb. İlk round Baku Pais komandası üzvü Məhəmməd Rəsul Məcidovun xeyrinə deyil. Ancaq elə qarşıda 4 round var. Kim
Ergen'in indi her iki idmançı müdafiye artık. Ergen ilk round'dan gedir. Açıq döyüşürdüsə Tony Yoka o da bunu etmiş. Yani hiss etdi ki Məhəmməd Rəsul Məcudov əksənələrdə bu qədər qüvvətlidir. Yani bu onun əlbəttə əllərdən uzun olması onun çox köməyinə çatır Tony Yoka'nın. Çox narahat edən Məhəmməd Rəsul Məcudovun sona qədər fiziki hazırlığını necə saxlayıb saxlamaması ilə bağlı olan amildir. Çünki son 2 görüşdə bu cəhətdən Azərbaycan boksçuları rəqiblərinə müəyyən qədər məğlub olurlar. Əsas məsələ şübhəsiz bir qələbə idi, bunu qazanmışıq. İndi əsas məqsəd Fransada da eyni nəticəni təkrarlamaqdır. Şübhəsiz ki, Fransada biz əlbəttə ki, bu idmançıları görə bilməyəcəyik, artıq heyət tamamilə dəyişəcək və mən yenə də qeyd edirəm, Kalitonov kimi güclü bir boksçumuz var, güclü bir idmançımız var və bu idmançı artıq bizim üçün əlavə bir hal deməkdir. Mütləq digər komandamızın digər üzvlərinin də Fransada fəal döyüşməsinin əhəmiyyəti çox böyükdür. Artıq gələn həftə keçiriləcək görüşdən sonra finala hansı komandanın dəstək qazanacağı məlum olacaq. Yenə də ikinci raundda da Məhəmməd Rəsul Məcudov rəqibinə məğlub oldu. Yenə iki hakim Tony Yokanın lehinə səs verib. Yetərincə üstünlük qazanıb Tony Yoka Fransa idmançısı. Məhz Paris United bu çəki dərəcələrində məhz daha güclüdür. Yəni 85 və 91 kilogram çəki dərəcəsində bu komandanın ən çox qələbəyə ümid etdiyi idmançılar məhz bu çəkilərdə qərarlaşırlar. Və yəqin ki, təkrar görüşdə də Fransada keçiriləcək təkrar görüşdə də fransızlar məhz bu çəki dərəcələrində qələbəyə iddialı olacaqlar, favorit olacaqlar. Əlbəttə bu idmançılar olmayacaq. Tamamilə başqa idmançılar mübarizə aparacaqlar. Bir daha qeyd edək ki, bugün ilk döyüşdə Məhəmməd Əbdülhəmidov Gyogi Kilanava'ya qalib gəldi. Daha sonra 63 kilogram çəki dərəcəsində Semyon Qlivaçov Abdülkadir Çadi üzərində qalibiyyət əldə etdi. Üstündə 3-cü döyüş çox maraqlı alındı. Belarusun legioneri Messi Məhəmməd Nuriddinov Stevan Kuevası vaxtından əvvəl artıq 3-cü raundun gedişində məğlub etdi. Rəqib döyüşü davam etdirə bilmədi. Onun sifətində problemlər var idi. Qanaxma baş vermişdi və bunu əlbəttə ki, aradan qaldırmayınca idmançının döyüşü davam etdirməsinə hakimlər icazə vermirlər. Belə ki, bundan sonra hesab 3-0 oldu. 85 kilogramda çox güclü bir idmançıydı və Groje Deniz Poyatika üzərində qalibiyyət əldə etdi. Hesab dəyişdi 3-1 və 91 kilogramdan ağır çəki dərəcəsində Məhəmməd Rəsul Məcudovla Tony Yoka mübarizə aparır. İlk 2 raundun nəticəsi Baku Fais komandasının üzvünün xeyrinə deyil. Azərkeşlər bu görüşündə nəticəsində çox maraqla gözləyirlər. Çünki hələ də Məhəmməd Rəsul Məcudovun revanş götürəcəyinə, yaxşı çıxış edəcəyinə ümid böyükdür. Çünki bu idmançı Baku Fais komandasının heyətində aparıcı boksçulardan biridir. Məhəmməd Rəsul Məcudov
ekranlara gəlir. Bəlkə də döyüşdə müəyyən qədər fasilənin yaranması onun xeyrinə oldu. Müəyyən qədər nəfəsini dərdi. İndi fəallaşmaq üçün yaxşı imkan var. Ancaq bu raundda Məhəmməd Rəsul Məcidov çox böyük bir üstünlüklə iki hakimin qərarına görə iki xalla rəqibindən üstün oldu. Bir hakim isə 19 hesabı ilə boksçumuza günlük vermişdi. Bu artıq müəyyən ümid yaradır. Azərbaycan boksçusunun bu görüşdə qalib gələcəyinə ümid yaradır. Bunun üçün son iki raundda da həddindən artıq böyük fiziki qüvvə və fəallıq tələb olunur. Round gedir. Baku Faiz Paris United komandalar arasında keçirilən WSB Ligasında ilk yarım final görüşü. Sələtçi Olimpiya İdman Mərkəzindən canlı yayımla təqdim olunur İdman Azərbaycan kanalında və komandamız qələbəni artıq rəsmiləşdirib. Ən pis halda biz 3-2 hesabı ilə qələbə qazanacaq, yaxşı halda isə 4-1 hesabı ilə. Bu, əlbəttə ki, sonuncu görüşdən, məhz hazırda keçirilən görüşdən çox asılıdır. Çox deyil, əslində asılıdır. Yəni, Məhəmməd Rəsul Məcidov o qalibiyyət əldə edəsə, bu əlbəttə ki, Azərbaycan komandasının 4-1 hesabı ilə ümumi qələbə qazanmasını şərait edəcək. Əks halda isə rəqib qalibiyyət əldə edərsə, Tony Yokanın qələbə qazanması halında biz bu görüşdən 3-2 hesablı qalibiyyət əldə edəcəyik. Zərbələrdən yayınmağı bacarır. Bir neçə epizod oldu ki, həmin zərbələrə Tony Yokoya dəysəydi, o çox çətin vəziyyətə düşə bilərdi. Ancaq məharətlə epizodlarda zərbələrdən yayınıb. Məhəmməd Rəsul Məcidovun daha bir sərbəst zərbəsi oldu. Artıq Tony Yoka da indi elə vəziyyətdədir ki, mütləq Məcidov əks hücuma keçməlidir. Yəqin ki, bir qədər sonuncu raundda da öz qüvvəsini saxlayır. Məcidov hazırda başa düşmək olar. Ancaq bu demək deyil ki, o bu raundda heç nə etməməlidir. Bəli, Tony Yoka hazırda artıq bu boksçuda da yorğunluq amilləri müşahidə olunur. Bəlkə özünü belə göstərməyə çalışır. Çünki bu da müəyyən psixoloji üstünlüyü ola bilər. Psixoloji bir gediş ola bilər. Belə
özlüyü göstermeyle sanki rəqibi öz üzerine doğru çekmeye çalışır ve bununla da bu əksəmliyə yaxşı imkan yarada bilər. İki bir qədər sonra artıq nəticələr olandan sonra vəziyyət bir qədər bərabərləşə bilər və sonuncu raundun belə vəziyyətdə sonuncu raundun əhəmiyyəti çox artacaq. Məhəmməd Rəsul Məcudov görürsünüz ki, zərbələr baxımından bəli, bu raundda da hər üç hakimin yekdil qərarı ilə o üstün oldu və indi qalır sonuncu raundda eyni səviyyəli döyüşü davam etdirmək. Çünki biz idmançımızın gücünə bələdik və buna uyğun olaraq öz fikrimizi bildiririk ki, Məhəmməd Rəsul Məcidov çox güclü, təcrübəli bir idmançıdır. Yəqin bu təcrübəsindən də çıxış edərək o komandamızın növbəti 4-cü qalibiyyəti qazandıra bilər. Sonuncu həlledici round, sonuncu görüşdə Məhəmməd Rəsul Məcidov və Tony Yoka, Azərbaycan və Fransa boksçularının mübarizəsi. Fransalı boksçu da xeyli fəallaşıb. Təbii sayılmalıdır. Çünki sonuncu rounddur. Məhəmməd Rəsul Məcidovdan fəal hərəkətlər izləyirik. Hakim şübhəsiz ki, indi boksçuları aralamağa çalışacaq. Belə də olur. Çünki pasiv halda döyüşməyə imkan verilməyəcək. İstəməz. Tez-tez artıq belə halları müşahidə edəcəyik biz. Sonuncu raundda. Fransalı idmançının məşqçisi də çox həyəcanlıdır. Tez-tez yetirməsinə müəyyən məsləhətlər verir. Çox həyəcanlı anlardır. Son 1 dəqiqə 20 saniyə. Məcudov bir zərbə indirməyə bacardı belə bir vəziyyətdə rəqibinə. Artıq həlledici anlar. Yəni ki, boksu fəallaşacaq. Məcudov daha bir zərbə indirdi rəqibinə. Son 30 saniyə. İlmi saniyə qalıb. Və daha bir qüvvətli zərbə. Bu yəqin ki, hakimlərin diqqətindən yayılmayacaq. Azarkeşlər mükəmməl dəstəyə davam etdirirlər. Bugün onlar boksçularımıza çox kömək oldular. Belə dəstək fikrimcə ələ WSB Ligasında Azərbaycan komandasının heç bir döyüşündə olmamışdır və görüş başa çatır, görüş başa çatır. Hər iki idmançı sanki öz qələbəsinə inanır. Xüsusən də Fransalı boksçu. Mən bilmirəm indi Fransalı boksçu nəyə görə öz qalibiyyətinə inanır. Bəlkə də nəsə istəyirdim, ancaq elə bu roundda heç bir idmançının hansısa fəal hərəkətinin şahidi olmadıq. Əlbəttə ki, hakimlər son qərarı verməlidir. İlk iki roundda Tony Yoka, son iki roundda
Məhəmməd Rəsul Məcudov qalib gəldi. Sonuncu raundun nəticəsi bu görüşdə qalibi müəyyənləşdirməlidir. Bir qədər sonra artıq getdik nəticələr elan olunacaq. Qələbə qazanmışıq, artıq qələbə qazanmışıq. Sadəcə olaraq bu qələbənin hansı hesab olacağı indi əhəmiyyət daşıyır. 3-2 yoxsa 4-1. Azarkeşlər məhz Məhəmməd Rəsul Məcidovun qələbəsinə inanırlar. Görüş nəticələri. Cazba 15-44. Gertu 48-46. Gertu 47-48. Winner! Məhəmməd Rəsul Məcidov! Bəli, Məhəmməd Rəsul Məcidov. Əhsən. İdmançımız böyük əzimkarlıq göstərərək bu iki görüşdə Azərbaycan komandasının 4-1 hesabı ilə qalibiyyətinə şərait yaratdı. Hər üç hakim, daha doğrusu iki hakim Məhəmməd Rəsul Məcidovun birinə qədər çıxartdı. Hər üç hakim və qalibiyyət Azərbaycan idmançısının Baku Fires komandasının üzvünün oldu. Və artıq, hörmətli tamaşaçılar, bugün Baku Fires Paris United'dən üstün oldu. Cəmi bir görüşdə komandamız məğlub oldu. Bu da Denis Poyetik ilə Ludovic Grosje'nin qarşılaşmasında qeyd alındı. Digər qoxuçularımız isə rəqiblərini məğlub etdilər. Məhəmməd Rəsul Məcidov komanda yoldaşlarından, öncə də məşqçilərdən təbrikləri qəbul edir. Bu bir yox qədər böyük əzimkarlıq göstərdi, ancaq əlbəttə ki, son 3 raundda Məhəmməd Rəsul Məcidovun əzimkarlığı və ustalığı sözünü dedi. Bugün Məhəmməd Əbdülhəmidov, Semyon Qravçov, Məhəmməd Nuriddinov və Məhəmməd Rəsul Məcidov öz rəqiblərini məğlub etdilər. Bir görüşdə Deniz Poliatska Fransalı idmançıya məğlub oldu. Baku Fires WSB Ligasının ilk yarım final görüşündə Paris United komandasına 4-1 hesabı ilə qalib gəlir. Təkrar görüş bir həftə sonra Fransanın paytaxtı Parisdə keçiriləcək. İndi hər iki komandanın üzvləri ringə dəvət olundu və indi onlar üzvlərlə görüşəcəklər. Şübhəsiz ki, qalib komanda təbrik olunacaq. Fransalı idmançılar tərəfindən ümumi qələbə elan olunacaq. Bir hafta